Kaş elə bir texnologiya olardı ki, bu hazırladıqlarımdan sizin hər birinizə göndərə bilərdim. Amma buna da şükür. Yenə resepti heç olmasa sizinlə bölüşə bilirəm. Əgər evinizdə 2 alma varsa, onda mütləq bunu hazırlamalısınız, çünki çox dadlı alınır. Gördüyünüz qaydada rəndələnmiş almaları tavaya əlavə edib, üzərinə 2 xörək qaşığı şəkər tozu və darçın tökürük. Mən darçını 2 çay qaşığı etdim, çünki darçınla çox dadlı olur və təbii ki, 50 qram final mətbəx yağları da köməyimizə çatır. Odun üzərində bu cür qarışdırıb, suyunun çəkilməsini gözləyirik, sonda isə 1 çay qaşığı bal əlavə edirik. İçliyimiz soyuyana kimi xəmiri hazırlayaq. 50 qram şəkər tozu, vanil, 1 çimdik duz, 1 yumurta, yaxşı-yaxşı qarışdırıb üzərinə 2 xörək qaşığı süd, daha sonra 50 qram final mətbəx yağlarını odda əridib bu qarışıma əlavə edirik. Sonra isə qabartma tozu tökürük. Mən qutunun yarısını tökdüm, yəni 4 qram kifayətdir və 230 qram un. Unu isə az-az əlavə edirsiniz ki, xəmiri qarışdırmaq asan olsun və bu cür xəmir alınır. Daha sonra forma verməyə başlayıram. Siz bıçaqla da kəsə bilərsiniz. Sadəcə bununla kəsmək mənə daha rahatdır. Artıq öyrəşmişəm deyə. Ona görə bu cür forma verməyə başladım. Demək olar ki, artıq şirniyyatımız hazırdır və ortasından bu cür kəsimlər edirik. Axıra kimi yox, yalnız orta hissəsində. Daha sonra soyumuş içliyi əlavə etməyə başlayırıq və necə forma verdiyimi indi hal-hazırda videoda görəcəksiniz. Məncə burada çətin heç nə yoxdur. Özüm bir neçəsinin hazırlanmağını göstərdim ki, daha aydın olsun və daha sonra yağlı kağızı sərib üzərinə yığırıq. Sobanı isə əvvəlcədən 200 dərəcəyə qədər qızdırmışdım və maksimum 15-20 dəqiqə vaxt lazımdır ki, şirniyyatlarımız hazır olsun. Gördüyünüz kimi artıq hazırdılar. Üzərinə şəkər kirşanı əlavə edirəm. Və sonda belə rəqs edə-edə onu sizə təqdim edirəm. Hazırlayın, dadı çox gözəl oldu. Mən çox bəyəndim. İnşallah ki, siz də hazırlayıb bəyənərsiniz.